Kodyaşçılar, salamlar, necəsiniz? Bugün Python üçün çox zəngin olan bir moduldan danışmaq istəyirəm və adı üstündə zəngin, rich modul, hardakı terminaldan siz artıq məlumatı sadəcə ağ-qara yox, daha zəngin formada əldə edə biləcəksiniz. Sözü gedən bu modul həqiqətən də istər tekst, istər cədvəl, istər syntax rənglənməsi, istər progress bar, istər bir neçə markdown belə özündə göstərə bilir və sayı bitmir onun imkanları, həqiqətən də zəngindir və mən qərar verdim ki, ilk birinci bir neçə məqamlarını bu modul barədə bilək, siz daha da çox, daha da zəngin tərəfini gələcəkdə istifadə edəsiniz. Beləliklə, rich module in Python getdik. Python dilinin gözəlliyi bilirsiniz nədədir? Ona dair demək olar o qədər zəngin modullar yaradılır ki, yəni bilmirsən hansını öyrənəsən, hansını tətbiq edəsən və bu elə Python daha da zənginidir, daha da sevimlidir və bugünün mövzusu rich module. Çox gözəl imkanlara malikdir. Həddən ziyadə terminalla işiniz çoxdursa, kodlaşdırarkən siz hər hansı bir məlumatı rəng fərqliliyi ilə test almaq istəyirsinizsə, elə sizin üçündür bu modul və mən istəyərəm ilk birinci elə PyPy saytından onu sizə göstərim. Python'ın package saytında artıq görə bilərik ki, rich modulu 13.7 versiyasına kimi artıq mövcuddur. Özdəki son gördüyünüz kimi 28 fevral 2024-də aiddir. Burada hər hansı biri yeniləmələr. Və nəyəcəyik? Fikir verin ki, burada aydın məsələdir ki, pip install rich deyə müraciət eləyəcəyik. Amma burada da vurulur ki, text, cədvəl, progress bar, syntax, highlight, markdown və bir neçə imkanlar var ki, köçürülüb terminala elə sözü gedən bu rich modul vasitəsilə hətta göstərir ki, bir fikir verir ki, nələr və hansı rəngdə mümkündür və sizə deyim ki, məlumatı rəngli görmək çox möhtəşəm bir şeydir və vurğulayır ki, lazım olsa hətta bütövlüklə Python'ın özünə yer edə bilərsiniz bu modulu, amma mən elə eləməyəcəm, mən virtual mühitə əlavə edəcəm. Ta ki, siz onu tanıyasınız, sizə xoş olsa, daha dərindən onu öz sisteminizə əlavə edə bilərsiniz. Mən sadəcə nə edəcəm? Yazacam pip install rich və hər şey bundan başlayacam. Beləliklə, keçid alaq redaktorumuza. Mən artıq redaktorumdayam və bir neçə dəfə mən çalışacam, sizə redaktorda vurğulayım ki, virtual mühitə həmişə ehtiyacınız var və olmalıdır da və belə bir halda əgər virtual mühit indi bu saat qoşulmayıbsa, siz nəyi çalışsanız pip install eləməyə gedəcək global Python-ın içinə aid olacaq. Mən də istəmirəm hər şey qarışsın. Ona görə də hamımız layihəmizin qovluğu haradasa orada iş görürük və mühiti orada qururuq. Məhz ona görə deyirlər virtual environment, virtual mühit və onu bir neçə videolarımda göstərirəm ki, mən onu qoşuram, amma normalda demək olar ki, mən onun videosunu yaratmışam deyə çox zaman artıq virtual mühit qoşulu şəkildə sizlə deməli video çəkib göstərirəm. Amma burada da yazım. Yenə də deyim ki, əgər yoxdursa, ilk birinci dəfədir cəhd edilsə, onda Python 3 və sonra M və deyirəm ki, virtual mühiti, virtual environment-i qoşacam. Amma hansı qovluq adı altında qovluq istənilən ola bilər? Mən sadəcə .env yazmağı çox öyrəşmişəm, xoşuma gəlir. Enter vururam və artıq elə env nöqtəli env adında qovluğum yarandı və Python-a dair hər şey onun içindədir və mən pip installu burada yaşada biləcəm. Çünki siz virtual mühit yaratmasanız, pip install orada işləməz. Onda gəl siz pip 3 yazarsınız və s. və ilaxır. Amma Windows-da da virtual mühit necə yaradılır? O, bütün internet boyu doludur. Mən Windows-da yoxam deyə onu sizə deyə bilmirəm. Amma indi virtual mühitin şəraitini qurdum, özünü qoşmadım. Hələ onu aktiv etmək lazımdır. Ona görə də source adında komanda var Linux aləmində. Sözü gedən Windows-da da aktiv etməyə imkan var. Onu da mütləq baxın, bilin. Və source yazıram. Sonra deyirəm ki, bəyək yaratmışdım, .env qovluğu. Bax, onun içində məndə bin qovluğu var və onun içində activate adında fayl var. Ona keçid alsam və salam. Bax, indi bu saat bunun içində pip install işləyə təmizləyim və beləliklə mən hazıram istənilən modulu layihəmə dəvət edib.
Gəlin reach modulunu elə install eləyə. Yazırıq pip install reach ya da mən artıq bilirəm ki elə saytdan götürdüyüm sətri bura ata bilərəm və biraz gözləyəndən sonra müvafiq burada nə varsa hər şey əlavə olunur və mənə daha heç nə lazım deyil. Mənim modulum mənim virtual mühitimə artıq yazıldı, istifadə etməyə hazıram. Məndə artıq modul var və virtual mühitim də düzgün qoşulub. Mən nə edəcəm? Mən istəyəcəm elə sözü gedən reach modulunu tətbiq edeyim. Amma tətbiq etmədən qabaq, bir daha göstərim ki, fərq nədir? Sadə bugünkü həmişə istifadə etdiyimizlə və reach ilə. Məsələ ondadır ki, indi bu saat mən hətta gəlin sizə bir comprehension yazım və comprehension nədir bilmirsinizsə, mütləq kod yazdı o video var, baxın. Və dictionary comprehension yazacağım, özü çox sadə, açarda deyəcəm, hər hansı bir ədəd və dəyərdə deyəcəm həmən ədədin, məsələn, kvadratı niyə də yox və belə bir halda istəyəcəm ondan 15-ə kimi əldə edeyim for x in range 15 bu qədər və indi bu saat mən print data desəm və indi bu saat gəl run eləmək istəyirəm hətta burada biraz buranı belə qaldıra da bilərəm. Mən düşünürəm ki, belə bəsdir və indi bu saat run eləsəm nəticəni görəcəm ki, bəli, belə bir print nəticəsi ilə hər hansı bir informasiya əldə elədim. Düz elə bugünə kimi belə də əldə edirdim. İndi isə maraqlısı gəlir. Həmin data qalır yerində, həmin nəticə nə idisə yadınızdadır. Amma indi reach adında modul əlavə etmək istəyirəm və gəlin yazaq ki, from reach import və özüm bilə-bilə print adında onun elə imkanını dəvət edəcəm. Bir fikir verin ki, Python dilində mənim əgər funksionallığım üst-üstə düşürsə, print adı indi bu saat artıq Python'ın printi işləməyəcək. Fikir verin ki, sözü gedən 6-cı sətirdəki print daha rich'in öz printi nədirsə o işləyəcək. Yəni, məcazən deyək, printlər qarışdı və indi üstünlük rich'in özünün print adında imkanı var, o işləyəcək funksional olaraq və mən istəyəm onu göstərim. Nəticə nədir bilirəm, amma fikir verin. Nəticə bu dəfə mənə çox fərqli formatda gəldi və daha zəngin şəkildə. Düzdür, biz gələcəyinə çalışacaq printlər qarışmasın, amma bir neçə testlər eləyim. Artıq mənə maraqlıdır, artıq çox gözəl də alınır hər şey və gəlin deyim ki, bir fikir verin ki, mən hətta deyərəm ki, comprehension list olaraq yazım, deyim ki, x for x in range və deyək ki, 10, çox istəmirəm və bunun nəticəsini necə verər? Görürəm ki, nə maraqlı, nə gözəl, yəni rəngli bir formada görürəm və ya deyə bilərəm ki, bir fikir verin ki, A-nı yazmaq istəyirəm, özü gəlin dırnaqda yazım, A-dan istəyirəm x qədər, özü gəlin x qədər yox, x üstə gələk 1 qədər, bilə-bilə belə bir şey yazım və görün mənə nə verir. Tamam, stringi də belə maraqlı formada listin içində mən özüm təkrarlatdırdım bir neçə dəfə, gördüm. Çox maraqlı bir məhsullardır. İstəyərəm hətta bütün data tipləri burada göstərdirim. Gəlin, bu dəfə string yazaq, görək ki, stringləri necə göstərər, sözü gedən elə bu modulus. Əslində, mən indi bu saat ancaq printindən istifadə edirəm, əslində başqa imkanlar da var. Amma gəlin yazaq ki, mən bilmək istəyirəm ki, I love Kodi.az, bu qədər. Və indi bu saat run eləsəm, mənə nə verər? I love Kodi.az, elə əvvəlki print elədiyi kimi eləyir, amma aması var. Burada imkan var ki, mən deyim ki, tamam, mən bura hər hansı bir tek formatı da ata bilərəm. Deyə bilərəm ki, qalın olsun, bold və hətta terminalda bir sözün qalın olmasını artıq bundan sonra sözü gedən bu modulla edə bilirik. Reach modulu həqiqətən də çox maraqlıdır. Bir tagi açdımsa, bağlamaq zamanı hətta adını yazmaya da bilərəm. Gəlin run edim və görəcəm ki, I love Kodi.az, amma Kodi.az həqiqətən də bu dəfə qalın göstərdi. Və deyərəm ki, yellow. Görüm hələ sarı rəng işləyərmi və bir daha run edəm. Evvəla, gözəl. Yəni, istədiyim formada, istədiyim məlumatı tekst olaraq göstərə bilərəm. Mən bilirəm ki, imkanlar siyasında hətta emoji də var idi, düzdürmü? Mən bir emojiyi əlavə edim, siz onu digərlərini yoxlayarsınız və hətta deyirəm ki, I love əvəzinə, hətta bura emoji olaraq heart deyə bilərəm və run eləsəm,
I love kocaz. Hətta gəlin bunu bold eləyək, özdə qırmızı rəngdə. Niyə də yox və digərlərini mütləq siz də yoxlayın. Bold və buranı bağlayım artıq. Bura artıq ehtiyac yoxdur və bildirirəm ki, harda başlasın, harda bitsin bu imkanlar. Və deyəcəm, red necə görünür, baxmaq istəyirəm. I love kocaz. Möhtəşəm. Gəlin biraz qayıdaq reallığa və əvvəldə vurguladığım kimi istəmərəm mənim print, Python'ın öz print funksiyası keçsin, qarışsın reach modulunun print imkanı ilə. Əslində istəmərəm, yoxladım, ona söz yox. Amma istəmirəmsə nələr edərəm, onu gəlin baxaq. Məsələn, ondadır ki, mən indi bu saat hətta deyim ki, reach yox, reach-in artıq çox imkanları var. Reach console və deyərəm ki, import console adında onun çox gözəl bir klas imkanı var. Və bundan sonra nə edərəm? Deyərəm hətta qoy qarışmasın deyə. Console bərabərdir və bundan sonra bütün mənim konsolumda nə varsa sözü gedən həmin bu imkan, obyekt baxacaq. Baxın, hələ heç nə eləmirəm. Bir anlıq buranı hələ ki comment eləyim, run eləyim, görəcəksiniz ki adi bugünə kimi bildiyiniz print işləyir. Düzdür, buranı uncomment eləsəm yenə də bir şey dəyişmir. Çünki hələ ki sözü gedən bu konsoldan istifadə etməmişik. Amma etmək istəsək sadəcə console.print desəm və run eləsəm, evvələ, gözəl. Yəni, printlər qarışmasın deyə console print istifadə etməm daha gözəldir. Özdə onun style imkanı daha möhtəşəmdir. Reach modulunun console printin necə işlədiyini onu da biraz göstərim və artıq keçid alaq başqa bir məqamlara. Bir fikir verin ki, mən yaza bilərəm yenə də I love Kodi.az, amma bu dəfə hətta deyə bilərəm ki, style və o style-ın içində bir neçə məqamları bildirə bilərəm. Yenə də deyərəm bold məsələn və ümumən demək istəyərəm ki, bu bold olsun, bir də ki yellow, niyə də yox, mən artıq bu necə olacağını təxmin edirəm və fikir verin ki, bu dəfə style üzərindən də rəngləmə və qalın etmə və digər imkanları demək olur və bu console printin özünə məxsus olan imkanlarıdır. Reach adında modul başqa bir imkanlarla da zəngindir. Məsələn, inspeksiya edə bilirəm və hər hansı bir əlimdəki data, onun içindəkiləri və imkanlarını tanıya bilərəm. Məsələn, gəlin deyək ki, from reach, import və inspect. Belə bir maraqlı imkandır və gəlin deyim ki, data bərabərdir, qoy list olsun, x for x in range və ona qədər mənə çox lazım deyil. Mən indi nə eləmək istəyəcəm? Print eləmirəm. Yox, əksinə. Mən özümdə, konsolda, terminalda informativ olaraq bir neçə məqamı görmək istəyirəm. Gəlin deyim ki, inspect və elə burada deyəcəm ki, data. Və görək nəticəni necə verir. Run eləsəm, özünə məxsus şəkildə, rəngdə, formada məlumat göstərə bilir. Bir də nə demək istəyirəm? Tutalım methods, bir də varsa metodlarını da vurğula göstərdisəm, bir fikir verin ki, hətta sizi maraqlandıran data list imiş və ona dair nə metodlar varsa, onları belə mənə göstərir və mən eyni zamanda maraqlı bir inspeksiya, yəni maraqlı bir araşdırma apara bilərəm və mənə gələn məhsulun özün içindədir, öyrənə bilərəm. Reach modulunun içində konsolun başqa bir imkanı da var. Haça mən müəyyən qədər logging edə bilirəm. Hər hansı bir kodun nə vaxt, hansı sətirdə baş verdiyini belə öyrənə bilirəm. Elə əslində JavaScript-də console log adında bir imkan var. Hər şey ekrana konsolda göstərə bilir. Amma Reach-in özünün console logu var. Gəlin onu sizə göstərim. Hətta bir fikir verin ki, burada yaza bilərəm. Console.da print yazmıram. Bu dəfə console log yazıram və console log deyirəm ki, data-nı mənə göstər və indi bu saat run eləsəm, görəcəksiniz ki, müəyyən saatin müəyyən vaxtında, saniyəsində nəticə olaraq I love kocaz çıxdı. Özü sətirə aiddir 7-ciyə. Hətta sizin üçün nə edərəm? Import time deyərəm və aşağıda bunu kopyalayaram. Aşağıda 4 saniyə gecikdirmə eləyərəm. Import yox, əksinə time.sleep və deyərəm 4 saniyə gözləsin, sonra təzdən göstərsin deməli data-nı. Gəlin bir daha run eləyim və görəcəm ki, I love kocaz 5903 də
bəlgəsində fikir verin ki, sonunda 21.59.07'de biri 8-ci sətirdə, biri isə 10-cu sətirdə göstərildi və mən artıq logları hansı vaxtda, yəni baş verənləri hansı vaxtda və hansı sətirə aid olduğunu belə bir informativ, zəngin şəkildə görə bilirəm. Gəlin konsol loqun başqa bir misalını da verim. Haçan mənim bir funksiyam var, plus. A üstə gəl B, qeyradı bir şey deyil, sadəcə mənə 2 verilən ədədlərin cəmini tapır. A və B və fikir verin ki, məsələn, indi bu saat elə mən burada elə dövrün içində 5-ə qədər neynədim? Plus adında funksiyamı çağırdım, A-ya sabit olaraq 3 verdim, amma B isə dəyişərək 0, 1, 2, 3, 4 olaraq dəyər alacaq. Normalda mən bunu run eləsəm, elə 3, 4, 5, 6, 7 də alar. 3 üstə gəl 0, 3, 3 üstə gəl 1, 4 və s. və ilaxır. Amma işlə şahib, mən bunu özünü görmək istəyirəm, real şəkildə izləmək istəyirəmsə, mən elə reach modundan istifadə edib deyərəm. Elə burada deyərəm ki, console.log, niyə də yox, amma burada belə bir şey yazaram. Deyərəm, məsələn, info, bir fikir verin. Sonra da vergül qoyub, deyərəm ki, log locals true. Yəni, daxildə olan funksiyamın içində olan bütün hər şeyə nəzarət etmək istəyirəm, bilmək istəyirəm. A nə oldu, B nə oldu və run eləsəm, bir fikir verin ki, öz nəticəmi alıram. 3, 4 və s. və ilə, amma mənə A olaraq birinci nə gəldi və hansı sətirlərə aiddir, hər şeyi bildirir, hansı zamanda. A, B bir dəfə 3-0 olur, bir dəfə 3-1 olur, bir dəfə 3-2 olur və beləliklə, əgər istəyirsinizsə, öz kodunuzu inspeksiya edib, yəni yoxlayıb, buna deyilər debugging, log variantında izləyib, baxmaq ki, nə baş verir funksiyanın içində, reach modulunun içində konsol var, ondan istifadə edə bilərik, amma sizə deyim, mənə nə xoşuma gəlir, bunun rəngli olması və cədvəldə təşkil olması. Bu elə bir məqamdır ki, o qədər də asan deyil belə bir şeylər göstərmək, amma möhtəşəm, həqiqətən də möhtəşəm və belə bir şeyi log etmək, biz buna deyirik log etmək, izləmək. Belə bir şey izləmək, debug etmək, inspeksiya etmək çox gözəl bir şeydir və bununla bitmir reach modulunun imkanları. Reach modulunda növbəti imkan cədvəllərdir. Bir neçə məlumatı konsolloqda cədvəldə göstərmək o qədər də asan deyil, amma bunu təşkil ediblər reach modulun içində və onu yaratmaq əslində çox rahat və asandır. Sadəcə əlavə olaraq from reach table-dan əlavə etmək lazım olacaq table class imkanını və indidən deyək ki, konsol bərabərdir, biz artıq bu nədir bilirik, konsol və neyniyəcəyik, elə bundan sonra gəlin bir dəfəlik table-da yaradaq, deyək ki, table bərabərdir table və hətta sərlövhə də verə bilərik indidən, title bərabərdir, gəlin deyək ki, even and odd, belə daha yaxşı olar, even and odd, deməli, cədvəl nədən ibarət olur? Sütun və sətirlərdən, deməli, strukturunu sütunlar təşkil edir, məlumatı sətirlər. Mən də onsuz da elə mənim məlumatım cüt və ya deyək ki, tək ədədlərdən ibarət olsun. Buna da mənə 2 sütun olması yetərlidir və deyim ki, table.addColumn mən yazacağım sadəcə qoy birinci olsun even, bu qədər mənə bəsdir və hətta bundan bir dənə də təkrar edim, deyim odd, bu qədər və 2 sütunum mənim artıq hazırdır, qaldı 2 sütunlu informasiya əlavə etməyə və nə edək ilahi, deyək ki table və add row deyəcəm bu dəfə, artıq sətir əlavə etmək istəyirəm və burada amma işləşəyə söz yazacaqsınızsa problem deyil, rəqəm yazacaqsınızsa indidən deyim terminala table strukturunda rəqəmlər yox, string olaraq rəqəmlər yazmaq daha gözəl olar. Gəlin deyək ki, bura bir 4 yazıram cütlər ailəsindən və təklər ailəsindən 7 yazıram və düşünürəm ki, gəlin bir dənə də yazım table və add row deyəcəm və burada da deyim ki, tutalım 16 və deyək ki, hətta rəqəm kimi yazmayaq 16 və deyəcəm məsələn
Qoy 27 olsun və əlim öyrəşib artıq dırnaqsız yazmağa. Düşünürəm ki, hər şey düz yazdıq. 27 tək. Tamam. Console.print və elə table-ı ona verəcəm. Əla, düşünürəm ki, hər şey yazdıq və run edə bilərik. Run edək. E voilà, nəticə cədvəldə gəlir. Nə gözəl. Hətta biz nə edə bilərik? Stil də verə bilərik. Style və deyək ki, qoy bu olsun yellow və aşağıda bunlar da olsun. Gəlin deyək ki, style və bunlar da olsun green. Niyə də yox? Və sər və ilaxır. Digərlərini əslində özünüz də yoxlaya bilərsiniz. Bu modulu həqiqətən də ciddi olaraq araşdırmaq lazım olacaq. Run edim. E voilà. Rəngli və informativ. Rich modulun imkanları bitən deyil. Yəni, mən buna görən onda nə qədər vaxt sərf eləməliyəm. Amma istəyirəm, ən azı sizdə maraq oyansın. Və biləsiniz ki, görün, nə qədər imkanlara malikdir və bir çox şey eləyə bilərik. Mən istəyirəm, sonda Markdown imkanları var Rich modunda. Onu istifadə edək. Markdown nədirsə, sizə hətta göstərərəm, amma bu həm də yazı stilistikasıdır və hətta WhatsApp-da da onu yazanda işləyir. Gəlin göstərim. Deməli, from rich.markdown import markdown. Birinci bunu yazırıq və sonra keçid alacağım nəyə? Deyəcəm ki, gəl bir markdown text yazım. Çox qısa. Deyim ki, text bərabərdir və artıq vaxtıdır ki, 3 dırnaq istifadə edeyim Python'da bir neçə sətri təmsil edəndir. Güman edirəm ki, bunun barədə bilirsiniz. Və neyinəyəcəm? Başlığı təmsil edən mən istəyirəm yazı yazım. Ona görə iki sharp işarəsi başlığı bildirəndir. Gəlin deyim ki, YouTube və YouTube channel. Channel. Allah. Belə bir şey yazdıq. Bu olsun başlığım. Və necə görünəcək onu görəcəyik. Və növbəti sətir, mən Markdown'da yeni sətir keçid aldımsa növbəti sətir yaşayır. Və deyə bilərəm ki, məsələn, I love Kodi.az. Bu qədər. Və gedib neynəyərəm? Gəlin deyək ki, birbaşa heç dəyişən yaratmayayım. Birbaşa deyim ki, əslində dəyişən yaradıb, deyə bilərəm ki, bərabərdir Markdown klasına. Eləyə, yaxşı. MD bərabərdir Markdown və ora elə tekstimin özünü verəcəm və sonra deyəcəm ki console.print və printi yazaq print və elə orada markdownu ötürüm və indi bu saat run eləsəm bir fikir verin ki nə maraqlı bir şərait qurub mənə YouTube channel ortadadır sanki web design dünyasındakı kimi hash elementləri yəni headerlərdir və I love Kodi.az. Hətta neyə bilərəm? Daha qalın edə bilərəm. 2 ulduz buradan qoysam, 2 ulduz buradan qoyub run eləsəm, bunu WhatsApp-da da eləsəniz çox maraqlı olar işləyər. Hərdən də tək ulduz işləyir. Amma tək ulduz burada neyir? Gəlin tək ulduza da baxım və görəcəm ki, çox maraqlıdır. Tək ulduz italic eləyir, yəni biraz əyir və Kodi.az isə bold eləyir. Beləliklə, Markdown'da bizim bu Rich modulda işləyir və gözəl də tətbiq olunur. Yoxlayın, tanıyın və öz layihələrinizdə rahat istifadə edə bilərsiniz. Mən güman edirəm ki, az da olsa sizdə maraq oyatdım. Çünki terminalda da biz çox maraqlı əslində kodlar yazırıq və istəyirik ki, terminalda üzdə görünən nəticə çox da kasad görünməsin, rəngli olsun, hətta bir neçə şəraitdə hələ cədvəl içində olsun, nə bilim, hər hansı bir insan sonda hə və ya yoxu bildirəcəksə, əgər terminalda işləmişsinizsə bilsiniz ki, Y ya da N deyə sual verir, yes, no, onu rəngli də edə bilirik, çox maraqlı edə bilirik əslində. Və bunu Rich modundan etmək daha rahatdır. Və Rich modulu ən sonda nəyə bilsiniz göstərərəm? Onun bütövlüklə imkanını bir faylın içində icra edib tanıtdıra bilərəm. Python və modulunu çağırsam onun Rich Python -m və rich yazıb enter vursam, gəlin buranı sizin üçün böyüdüm və indi bu saat fikir verin ki, onun bütün imkanları elə burada belə göstərilir. Neçə bit deməli rənglər var, hansı imkanlar var,
burada yazı olarak, stil olarak neler var? Bold, italic, underline, yani bütün blink imkanları var, çok güzel. Ne bileyim, aynı zamanda text wrap edebilir, ortalama, sol, sağ renkler burada özünü gösterir. Hatta Japon dili, Kore dili, ne bileyim, bütün bu kimi ülkelerin dili bile burada tətbiq olunabilir və markup göstərdiyim kimi istər rəngli, istər elə sözü gedən deməli ulduz işarələri ilə hər şeyi təşkil etmək olur. Emoji öz yerində, onu da yoxladıq. Cədvəl var idi, cədvəli tətbiq elədik və hətta syntax olan imkanları elə rəngləndirə də bilir. Çox şey qadirdir. Nə demək olar? Nələr də eləməmişik. Bir fikir verin ki, bu hissə tam buranı əks etdirir. Gözəl də yazılıb. Əslində panellər var, progress bar var. Bir çox imkanlar var, amma bunlara dair heç vaxt da yetməz ki, göstərəm. Amma deyirəm, çox zəngin, möhtəşəm bir moduldur. İstifadəyə dəyər bir moduldur. Həqiqətən də adı üstündə Rich Module. Zənginliyi ilə zəngindir, belə demək olar. Və həqiqətən də biz nə edirik? Bir neçə, mən öz adıma deyə bilərəm ki, bir neçə imkanları mən elə terminalda yazıram. Bir də gedib, böyük bir nəsə, böyük bir imkan dolu, interfeys dolu program yazmıram. Hansısa məqamlar lazımdır və bunu rəngli vurğulamaq lazımdır, bunu çox estetik vurğulamaq lazımdırsa, elə Rich modundan tətbiq edirəm. Həm zahiri gözəl görünür, həm imkanlar mənə bəhs edir, həm də ki, bundan istifadə edən, terminalı açıb, elə kodumu istifadə edən hər şeyi anlayır. Demək olar ki, elə terminal üzərindən bir çox proqram kodunun tətbiqini yaşatmaq olar və istifadəçiyə verib onun istədiyi nəticəni əldə etmək olar. Baxır, siz nə qədər bu Rich modundan yaxın olaraq tanışsınız. Belə modullar siyasi çoxdur. Python-a dair modullar sərhədsizdir. O qədər gözəl modullar çıxır. Biri-birindən gözəl, biri-birini üstələyən. Məhz bu səbəbdən Kodiaz kanalına yazılmağı, abunə olmağı, izləməyi unutmursunuz. Like, dalıca like və adi məsələdir ki, paylaşın. Paylaşın ki, hər kəs bilsin. Mən istəyirəm ki, bu Azərbaycanda Real Python nədir və real proqramlaşdırma nədir? Fərqi yoxdur, tək Python-dan söhbət getmir. JavaScript, PHP, istənilən başqa dillər görsünlər. Azərbaycanda proqramlaşdırma çox gözəl səviyyədə olmasını istəyirəm. Var və bundan da möhtəşəm olsun istəyirəm. Beləliklə, kanala abunə olmağı, izləməyi unutmayın. Sağ olun, sağ salamat.